Bu gözüm nasıl tutarsın sen? Göreyim mi? Tutarsın sen. Tutarsın sen. Tutarsın sen. O günler geçti. Unut o günleri. Alo, alo. Bak ben çok şadamsızım sesinizi işte. Ne yaparım? Bu sizin sözleriniz idi, ben dedim. Ya şu paperim şunda bir 100 defa bakacağım sizden daha şu an mı? Sonra danışarız. Şahbere kaldı. Ben ama telefon darıkmışam ya. Emelli başlı darıkmışam. Parikmaker zonda. Nasıl bir daha problem var? Ben çıktım, o kız kaldı. Şimdi saçımı kim kesecek? Bu da benim tatuajım. Tamam Behruzmen. Çok sağ olun. Uşaklar müdahale ediyoruz. Baharın 17 anı filmini yapmışlar. Her şey hazırlıkta. Ki birbirlerine baktılar ama yakınlaşabilirler. Oradan baktım, ben buradan baktım, yakınlaşmadım. Mükafatlara gedim baxım da, mən onları görməmişəm. Gedim baxım. Hə, babamı görməmişəm. Medalı gətmişdilər, görmüşəm amma. Mənim mükafatım mənim mamamdır. Bu çox rəhmdir. Bir yer eləyin, keçsin. Mənim elə mamam var ki, 100 mükafata dəyər. National Press Club. Çürdün mü? Çürdün mü? Yok. Oradan ya, buradan. Tamam. Biz 20 bu tür mebel şeyler bulamadım. Hece mükafatlar az gelmedi. Bir ara bir ikisi var mı? Gelip çıkmıyor.
Sizin önleriniz deyil, çünki BBC News alır audio müsahibəsi deyil. Mən üzülmədən çıxmışam. Nömrəm yoxdur. Aslında nömrəm yoxdur. Nömrəm var. Nömrəm var. İşləyib ki, nömrəm. Amma bacım kızının nömrəsi var. Bacım kızını tapın, o sizə nömrə versin. Women Hour üçün istəyirdi. News Hour. News Hour. Hacə, Hacə gəl otur. Hazır bir dincel gel. Görüşeydi ama Hatice'ye dedim. Harcı medyaya düşmedi. Meyman mən deyir ki, səndən sonra kapdığı göndərmək lazım tutturmaya ki, o da biraz canlanmışsın. Mütlər, mütlər. Sən deyəsin, bezmişsən. Deyir ki, kapdığı göndərmək lazım tutturmaya biraz canlanmışsın. Biraz da keçdiydi. Mamanı da şeylərdən hüquq müdafiə işindən yığışdırmaq mümkün oldu. Sizin sizdə kino bizdə hamısı olmuşsunuz. Sən depresiyonda da mənə də. Çıx da orada. Bugün nə çıxacaqsınız? Sən varsın. Mehman. Bura qədər. Təbzə xanım, işdən sonra veriş olacaq mı? Görək də indi verişin adı nə olacaq, amma nəsə olacaq. Nəsə olacaq. Nəsə olacaq. İstirahat deyəndə ki, selfie-lər hamısı çəkilsin, tutarsın. Selfie-lər hamısı çəkilsin. Rövşən müəllim, yaxşı ki, azadlıq dəzəsi var idi. Evi ki, nəfəs alırdım da. Bəlkə xəbərim var, nə qədər kitabı satmışam? Yox, babam, pardon, hesabatları alacaq. Hə, alamsın, hamısın vermişam. Hə, balacaq, çıxıb sakkar, ha? Təhvil təhsil verəmişəm. Azər də səndən danışmaq istəyirir, səndən beysin, yerin, sabra baxdım. Hə, bir, da yeridir də bir danışdı. Ona öncəlik düşür. Mən xahiş edirəm, mənim təzminatımı ödəyəsiniz. Təzminatı? Niyə ondan mərcə gəlmisən? Bir il yarım mən işkəndə edirəm. Sayıq bahadindən sonra ikinci işkəndə edirəm ki. İkinci işkəndə edirəm. Sən elə bilirsən ki, sən mənə o otların şəklini göndərəndə mən görmədim ki, otlar sizə qədər çatır. Yəni onları vaxtını çatmayıblar. Mən görmədim onları. Sən yox edirsən. Fəcə. Bu Azər Sabirabad ki deyirlər, o sizsiz. Əbdülün anası zəngi. Əbdülün anası ne olmaq? Bir dəqiqə gözlə Azər, qoymaq da. Alo. Gülcəhan xala salam. Gülcəhan xala salam. Necəsiniz? O gün olsun sizi sevindirək. Əbdülün əli azadlığa çıxsın sizi sevindirək. Yaxşı, yaxşı. Mənəm, mənəm.
Yox. İslam, uşaqlar sizin hamınızda. Çox sağ olun. Nurcan xala, boynumuz bükükdür. Uşaqlar elə həbsdədir. Sələt. O gün olsun, o gün olsun xoş xəbərlə sizi sevindirək. Çox sağ olun, çox sağ olun. Mamaya çatdıraram sizin sözlərinizi. Sağ olun. Sağ olun. Ona həkmə mən salanmışam. Oldu. Sağ olun Nurcan xala, sağ olun. Alo. Salam kimdir? İslam. Necədir maestro? Maşa. Oğlum uzaqlaşdırma internet gəlmə. Tamam deyil. Yaxşı. Gəlmək. İslam. Röşən bəy dedi. Elə bil ki gəlmək. Azadlıq qəzeti elə bil ki hava idi orada. Harda eşitdin? Ha. Ona bura bax. Qıyadan da bürbə. Canlı yayında. İslam. Bir ha tablet gətirdim. Tabletka? Ne ola? Qazan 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 As necəsən? Dur, dur, dəni də vaxt da. As, gəl, özüm as. O kim olur? O zərbəyəm. Gözlüsü mən istəyirəm. Altıncı da havalar yoxdur. Hədi, gəl də. Arab da tutur. Arab da tutur. Yasmin, arab. Kimin? Yemeği yiyenler tutuyoruz ama yiyenler. Ben bağlı. Haklısın. 150 adam var. O boy bir kere de var. Yaxşı, gəl, gəl, gəl. Alo. Salam. Yox, Xədicədir, kimdir? Yaxşı, qaldırın badələri. Rav. Oyun olsun, uşaqlıqları görüşəyəm. Oyun olsun, yaxşı. Yəni, mən sözü pozdurum. Rav, həmşə azadlıqda deyəm. Hədi sən çıxarmışsın. Həmşə azadlıqda. Yaxşı, yaxşı ki, sən çöldəsə. Sən çölə çıxanıb, rəsən alınmə. Rahat nəfəs aldım. Gəlmə, bax, tezmə. Tezmə. Mən də səni öpürəm, Rav. Nədə söyləmir? Я его сохраню там. Хорошо, давай. Мен өз номерім жоқ. Номерімді кезек келейін. Бір дәпте еленді деймін. Жақсы? Орда, орда жаңғы, орда жаңғы. Не заман проблема? Бабе, дай Mənim adımdan bütün azadlıq sevər insanlara salam deyir. Kimlə danışdın? Emin Milli ilə. Ağlayırlar. İndidən ağlamasınlar, ağlamasınlar. İndi qədimətlə danışırdım. Təsəvvür elə ki, siz Meydan TV, Azadlıq Radiosu, Azadlıq Qəzeti. Azadlıq Qəzeti o Meydan TV-nin də Azadlıq Radiosunun da olmuş araşdırmalarını çatdırırdı. Elə bilirdim ki, təsəvvür elə, elə bir hər dəfə bu araşdırma çıxandı, elə bilirdim ki, nə bilirdim ki, 7-ci qatında.
Adam öz araşdırmasından elə sevinmir, necə ki başqalarının araşdırma eləməyindən sevinir. Siz söhbətinizə gəlin. Sakit durun. Bəlkə bir sənə qədər araşdırmamız var. Sən yeməyəni yiyin. Eliyin, eliyin. Rəval araşdırın, da qəşəm özü araşdırın. Yaxşı. Bu da şeydə, bulovunda. Bizim edəyinə servirlərimiz dağılmaz, nələ lazım? Öpürəm, öpürəm, davay. Salam de, salam de oraya da, saramı da öpərsəm. Davay. Bu anda nə anlaşılır? Fil azaldı. Fil azaldı. Uşaqlar. Sardım. Alo. Mənəm, kimdir? Bu şiftin yedir. Nə var, nə yox? Allah aşkına. Ya bundadır, mama. Mama, deyil, kimdir, deyirəm, o dinləsin. Bak, mama, mən mamamın yanında sən olmaq, o sujətdən qalmışsan, o dinləsin. Mən də öpürəm. Görüşərik, görüşərik. Tənsin olsun. Tənsin olsun. Bu hadisənin qeyri-rəsmi hissəsinə biz nə vaxt başlaya bilərik? Başlayın! Mən görürəm ki, o evdə bayramda istəyirəm nəsəz olsun. Başlayın! Həlicə Cəmal, siz başlayın da, mən də gəlib başlayıram. Ən kömür işləyəyim. Bir dakika.